Torpaq sahəsində şəxsi istifadə üçün qoşa daş kürsülü tikilmiş 5 otaqlı həyət evi çəkib göstərirəm sizə Xırdalan şəhərində. Qeyd etdiyim kimi şəxsi istifadə üçün inşa olunmuş evdir. Həyətinə rahatlıqla 2 maşın yerləşir. Sağ hissədə hamam, tualet, kombi otağı, kürsülü evdir. Padvalına rahatlıqla girib gəzmək mümkündür. Belə bir dərin padvalı. 5 otaqlı qeyd etdiyim kimi daxil olaq evə. Evimizin qonaq otağıdır. Belə bir gözəl, geniş qonaq otağı. 5 otaqdan ibarətdir. Qeyd etdiyim kimi Xırdalan şəhərində yerləşir, marşrut dayanacağına yaxın, hündür və quru ərazidə əla yerdə yerləşir. Geniş qonaq otağı, şəxsi istifadə üçün tikilib. Qeyd etdiyim kimi qiymət 82 min manatdır, endirim olunacaq. Telefon nömrələrimizi görürsünüz, əlaqə saxlayın, gəlin, baxın. Bu hissədə yerləşir digər yataq otağı. Otaqların ölçüləri kifayət qədər iri ölçüdədir. Evin içində də sanitar qovşağı var. Üçüncü otaq. Qiymət qeyd etdiyim kimi 82 min manatdır. Bura samuzel. Bu hissədə digər yataq otağı və bu yataq otağından uşaqlar üçün nəzərdə tutulmuş yataq otağına keçiddir. Orada uşaq yatdığı üçün hal-hazırda çəkib göstərə bilmirik. Gələn olanlar yəni rahatlıqla girib baxa bilər. Sağ olun.